kresoda oturan memur hələ də əsgərin haqqına girir. Çox xahiş edirəm, mənə köməklik göstərin. İki aydır ki, mən əmək qalmıram. Halbuki Ali Başkomandan göstəriş vermişdi ki, güzəşər olsun. Hərbi xidmətə gedən. Əsgər Novruzov Rüfət vətən müharibəsi qarşısıdır. Hələ də onun xəttə vətənin keşiyində dayanıb. Ancaq onun işlədiyi dövlət qurumunun rəhbəri iki aydır ki, onun maaşını müxtəlif bəhanələrlə verməkdən yayınır. Əsgərin müraciətini sizə təqdim edirik. Salam Azərbaycan xalqı, salam Cənab Ali Başkomandan İlham Əliyevə. Buradan səslənmək istəyirəm. Mən Əsgər Novruzov Rüfət Yunusoğlu Ali Əliyevim ki, övladım var. 8 saylı ərazi maliyyə hesablaşma mərkəzi Gəncə Şəhər Təhsil İdarəsində əməkdaşıyam. Məmur Fəraid Qəhrəmanov mənim əmək haqqımı ikinci aydır ki, döyüşdəyəm, əmək haqqımı köçürmür. Əsasız səbəblər gətirir ortaya. Çox xahiş edirəm buradan Azərbaycan xalqından. Videonu gördükdə paylaşın, hamı görsün. Kresoda oturan məmur hələ də əsgərin haqqına girir. Çox xahiş edirəm, mənə köməklik göstərin. İki aydır ki, mən əmək qalmıram. Halbuki Ali Başkomandan göstəriş vermişdi ki, güzəşər olsun.